Her insan ömrünün bir haritası, her kalbin özünün hatırası var. Lakin uşaqlığın mehriban sesi fikrinde zihninde hamının yaşar. Senden öz dersini alıp benim tek, belki de ne kadar mühendis, hekim. Gel bir de rastlaşaq, bir de görüşek. Ey ilk müellimim, ilk müellimim. Çox verib imtihan Hüseyin Arif. Çağlar zaman zaman Hüseyin Arif. Getməz qulaqlardan Hüseyin Arif. Son aşıq sazını çalana qədər. Bu səs ilhamının mayasını təbiətdən alan, müqəddəs saz söz əmanətinin keşiyində qürurla dayanan Hüseyin Arifin səsidir. Axdı qulağımadan söküləndə çoban bayatısı Azərbaycanın. Üfüq qızaranda, günəş güləndə başqadır səfası Azərbaycanın. Aranı dolaşdım, dağ dolaşdım. Bu yurtdan o yurda neçə yol açdım. Qışın çilləsində zirvələr açdım. Başımda sevdası Azərbaycanın. Yazan qələmi Azərbaycan sevdasından güc alırdı şairin. Bu sevdanın əzəli sonu görünmürdü. Bu eşqin havası gücünə güc, sözünə söz qatırdı. Gəl çıxaq seyrinə uca dağların. Kəmən olan yerdə xalça nə lazım? Gözündən su içək buz bulaqların, lilpar olan yerdə dolça nə lazım? Nə kaman götürək, nə tar, nə qaval. Orada nəğmə də var, nəğməkər də var. Yarıb buludları dinəndə qartal, o səsə bərabər bir səs harda var. Təbiətin gözəlliklərini beləcə söz naxışına tutan incə sərraf, mahir rəssam harda var? Başqadır könlümdə eşqin həvəsi. Nə qış düşündürür, nə bahar məni. Açın radionu, yayılsın səsim, dinləsin atalar, analar məni. Radiomuz açıqdır. Doğma efirin dalğaları Hüseyin Arifin səsini indi evlərimizə gətirəcək. Arzu, demirəm gəncliyim dönsün yenidən, desəm də bir quru xəyaldır ancaq. Demirəm düşməsin saçlarıma dən, düşəndə yaş məndən soruşmayacaq. Demirəm cahanda yaşayım min il, min payız oxşasın min bahar məni. Bilirəm onsuz da olan şey deyil, desəm körpələr də qınıyar məni. Bir arzu isidir daim qəlbimi, onu hər arzudan mən uca saydım. Bir insan ömrünü şərəflə başa vuraydım. Salıram yada, bir dost xəbər aldı, Bakıda söylə, uca buruqların hesabı varmı? Qəlbim cavab verdi gələrək dilə, göydə ulduzları saymaq olarmı? Baxsan gecə yarı dağüstü parkdan, oxşayar ruhunu qızıl şəfəqlər. Qolunda olmasa saatın bu an, deyərsən yenicə açılır səhər. Bakı, Qüdrətinə vurğunam mən də, kimə tanış deyil bu ad dünyada, hərarət duyanda, ışıq görəndə, hər yerdə mən səni salıram yada. Yaratmaq eşqi, düşmə ömrün boyu düşmə həvəsdən,
bu doğma elleri bir de dolan gez. Şehir güvvet alsın her yeni sesten. Göz gezip görmese söz tezelenmez. Dolan karış karış kendi şehri. Dostlar meclisinde sazını dindir. Sakla kulağında deyilenleri. Dövran sevenindir, sevilenindir. Her teze menzilde ilk yanan çırak. Nece ışıklıdı, nece qəşəngdi. İlk ev, ilk ailə, bir de ilk uşaq. Seyr et bu aləmi, gör nə deməkdir. Vəz kölgəsində çay qırağında o başdan alnını oxşasın külək. Çiçək mövsümündə, axşam çağında gör necə döyünür iki gənc ürək. Ürkütmə ceyranı bala verəndə. Cür yorulanda qıyma olar mı? Maral buynuzunu dəyişdirəndə onun da hüsnündən doymaq olar mı? Könül isindikcə isinmək istər. Yarat, gecə günüz ne çəki salsan. Hər yeni lövhədən bir yeni əsər. Hər yeni hünərdən bir yeni dastan. Göl kənarında dağ gölü necə də durudu göz tək. Aylı bovcumla içmək istərəm. Durub seyr etməklə doymuyor ürək. Bu taydan o taya keçmək istərəm. Alıb dövrəsini boylu ağaclar. Kölgələr gah sola gah sağa düşür. Görünür dibində xırdaca daşlar. Sıryan damlalar yarpağa düşür. Nə qədər hər yandan axıb gələn var. Üzür oğlanla qız təzə qayıqda. Görünür üzündə çalxanan quşlar, görünür dərinə cuman balıq da. Hər kəslə danışıb gülmək istərəm, elə bil sözü var qayalarında. Duyuf düşündükcə qəlbimdə bu dəm bir umman yaranır göl kənarında. İlk müəllimim, hərdən kəndimizə getdiyim zaman gözlərim o doğma məktəbdə qalır. Baxıram heyrətlə qəlbimdən bu an köhnə xatirələr təzə yol salır. Gəlib yaxınına süzürəm həmən tanış otaqları, pəncərələri. Açıb qapıları sanki yenidən ötən uşaqlığım dönəcək geri. Əlifba kitabı neçə il əvvəl keçir xəyalımdan ilk zaman mənim. Hanı o gülər üz, o mehriban əl. İndi də çıxmır yadımdan mənim. Şəklin gözlərimin önündə durur. Ağarmış saçına toxunur əlim. Başqa hərarətlə ürəyim vurur. İlk müəllimim, ilk müəllimim. Əlini çiynimə qoyanda hərdən qəlbim öz yerində tutmazdı qərar. Elə sanardım ki, bu vaxt hər yerdən dayanıb maraqla mənə baxırlar. Oyanıb o başdan dərsə gələrdim. Ən müqəddəs insan, ən böyük alim. Səni tanıyardım, səni bilərdim. İlk müəllimim, ilk müəllimim. Suallar verərdik tənəffüsdə də. Uşaqlıq həvəsi başqa həvəsdir. Nə biz düşünərdik yorğunsan, nə də sən dönüb deyərdin dincələk bəsdir. Nadiklik etdiyim çağları bəzən anıb öz-özümə nələr deyirəm. Bir dəfə xətrinə dəydiyimə mən yüz dəfə qarşında üzr istəyirəm.